Əslində bizim bugünkü məclisə yığışmağımızın əsas səbəbini Hacı dedi. Ancaq bizim qlobal ikinci bir səbəbimiz də var. İkinci bir dərdimiz də deyək var. Bugün istəyirəm bizim ziyalılarımızla bir yerdə, bizim təşkilatın bugün əsas aparıcı qüvvələrindən bir yerdə, çox ağıllı ziyalılarımızla bir yerdə bu məsələni biraz müzakirə eləyək. Yəni bizim bugünkü günə qədər kimə, hansı bir komitəyə, hansı bir təşkilata üzv olduğumuzu, biz dəstək kiməyik bilirik. Əslində biz bilirik. Bayaq mən pərdə arxası sözümü dedim. Əslində bizim prezidentimizin, bizim dəstəyimizin ehtiyacı yoxdur. Amma bizim insanlıq, vicdan borcumuz, vətəndaşlıq borcumuz, gözəl insanlara, bizə bu cür gözəl şəraiti yaradan bir insana insanlıq borcumuz var deyə onun adı gələn yerdə hamımız niyə biz də orada olmayaq deyə adımızı attığımız bir qapı istəyirik. Əslində ora ictimai birlikdir. Adama vəzifə vermirlər, pul vermirlər, iş vermirlər. Sadəcə biz o qapını ona görə açırıq ki, onun başında dayanan ulu öndərimizin yadigarı və bugün Respublikanı bu cür gözəl idarə eləyən qoşa bir cütlük var. Və biz bu cütlüyün arxasınca gedib onlara dəstək olmaq üçün o qapını açmışıq. Amma mən və mənim kimilər, belə deyək, ətrafımızda biraz şaşqınlıq var, çaşqınlıq var. Biz bilmirik, əgər başda dayanan Əlikram müəllimin təşkilatıdırsa, prezidentə dəstək bir komitə yarattı, o biri dövlətçiliyə dəstək yarandı. Əlikram, biraz açıqlama gətirin, sonra biz artıq sualımızı... Bəli, bəli. Mənə rayonlardan o qədər adam zəng gəlir ki, bir daha... Müxtəlif rayonlardan biz neçə yüz nəfər o təşkilatdan sizə keçmək istəyirik. Mən də deyirəm, mən bunu həll eləmirəm. Bunu bizim axsaqqallar həll edəcək. Bəyatdim də indi bizim axsaqqalların qərarı ilə sizə bu işi həvalə elədik. Onun o danışdığımız adamın təşkilatının adı əvvəl bir başqa cür idi. Ulu Öndər Heydər Əliyev siyasətinə dəstək, Azərbaycan Prezidentinə Milli Dəstək Komitəsi adı əvvəl elə idi. Sonra adını dəyişdi. Sonra bizim fondumuzun yox, deməli, o sizin nəzdinizdə yaranmış bir təşkilatdır. O necə öz başına bunlar açabilir? Yox, o gedib, buna bir qanuni açıqlama gətirin. Aha, buyurun. O ictimai birlik kimi Ədliyyə Nazirinə müraciət edib, hətta mən bilən iki dəfə ictimai birlik kimi. Ədliyyə Naziri təsdiq eləməyib bunu. Amma bu indi sərf eləyəndə mən İdeal Sülhün Təbliği Fondunu da bir arada mən ona verdim. Və yaxdım ki, Ədliyyə Nazirinə də verdik ki, bir nəfər, deməli, məmurların birini xahiş edən adını demirəm. Yox, dedi ki, gəl bunu sədirləyə. Bu, həqiqətən də fanatik adamdır. Öz işini sevən adamdır, fanatik. Amma ki, insanları təqdir edir, insan da gözləyir, balaca uşağı təqdir edə bilmirsən, qayıdır sənə. Düzdür. Qoz-qoz adamları, mümin adamları, hamısı da görəm, mənə zəng eləyənlər, hacılardır falan deyirlər, bizi deyir, xalq düşmanı eləyib. Yox, əgər, yox, bir dəqiqə. Onu danışım, tutarım da, buyurun. Bu ictimai birlik kimi təsdiq eləməyiblər. O məmurun xahişi ilə də mən onun sənədləri verdim ki, deməli, Ədliyyə Nazirinə bunu təsdiq eləsinlər. O anda da mən fondun sənədlərini, möhürünü verdim ona. O da o möhürdən istifadə edib, gedib başqa bir möhür çıxardı özünə. Özü də amma orada yazılmalıdır, İdeal Sülhün Təbliği Fondunun nəzdində onun təşkilatının adı, o yazılmayıb. Və niyə qədər məhkəməyə verib bunu təsdiq elətdirməmsiniz? Bəs biz bu qədər adamlar yığışmışıq, biz bilmək hansı qapını açıq. Mərdimazar olmaq. Yox, bu mərdimazarıq deyil Əlikram müəllim. Buna biraz başqa prizmadan yanaşaq gəl. Mən dövlətçiliyə dəstək mərkəzi mənim fondumun nəzdindədir. O gəl deyir ki, mən nəzdindəyəm. O gəl dedi ki, əvvəldir ki, yox, mən bir dənə ayrı məxfi təşkilatdır. Onun rəhbərliyi ilə bu işə eləyəcəm. Həmin o ictimai birlik kimi. İctimai birlik kimi yox, o təşkilatın demədi hansı. Sonra sırağa gün gənə gördüm, deyir ki, yox, mən sənələ fondunda. Yaxşı, əgər mənim fondumun nəzdindəsən, gəl mənə hesabat ver, nə edəmsən. Nə qədər adam götürürsən, nə qədər üzvülüyat qaldırsan, onların gəl mənə hesabatım yox. Buradan xahiş edirəm. Sonra gəl mənə deyir şeyx deyir, gəl mənə deyir başı xərəb deyir. Mən də bir misal çəkdim ona ki, budur mən Belçikada, Brüsseldə, Dünya Azərbaycanın qurultayında dedim ki, Peyğəmbər Salahuddinləri görməyən bir adam Həzrət Abu Bekirdən soruşur, necə adamdır, tərifləyir, onu qısa danışın. Sonra Abu Cəhildən görür, soruşur, o da istəyir onu. Sonra görəndən sonra Peyğəmbər Sad görür ki, gözəl adamdır. Deyir, axı, mən Abu Bəkirdən soruşdum, səni təriflədi. Abu Cəhildən soruşdum, pis dedi. Peyğəmbər Sad dedi ki, mən haqqın aynasıyam. Kim özü nə dedisə, məni özündə görür. İndi mən özü mənə başı xərəbdir, deyir, bildim ki, özüm başı xərəbdir. Yəni, həmən də haqqın Peyğəmbər Sadından getdiyi yoldan gedən bir yolçuyam. Yox, bax, gəlin, bir dəqiqə, üzr istəyirəm. Gəlin, mən istəyirəm ki, bizim ziyalılarımızda, mənim fikrimi belə deyək də,
həm açıqlama gətirəm, mənə kömək eləsinlər, belə deyək. Mənə kömək deyəndə bizə kömək eləsinlər. Mən sizdən kömək istəyirəm ki, yəni biz hamımız, bax burada oturanlar hamımız, bəli, biz hamımız o otağa girib oradan xoş üzə, belə deyək də sevinə-sevinə, xoş məramla girib, çox üzr istəyirəm, təqdir olunmuş oradan uzaqlaşanlardanıq. Amma bu o demək deyil axı ki, bu birliyin başında dayanan əgər səhv adamdırsa, bunu dəyişmək qeyri-mümkündür. Rəhmət olanlar, bax indi də onun üçün də yığışmışsınız, bir yerdə özünüz qərar verin. Bunun mənim dövlətçiliyə dəstək mərkəzimdə heç bir dəxli yoxdur. Mən bax göstərdim bayaqki videolarda. Onların hamısı mən özüm etmişəm. Bu işinə gələndə deyir ki, mənim öz təşkilatım var. Mən bir dəqiqədə buyurun işinə gələndə deyir ki, mənim öz təşkilatım var. İşinə gəlməyəndə deyir ki, mən sənin fondunun nəzdindəyəm. İndi onu siz çıxış yolu, bax çıxış yolu. Mən kim söz deməyəcəm. Hə, buyurun, bax, buyurun, eşidirsiniz. Xəfəfə, bax, kim istəyir? Hə, buyurun. Elə belə sıralama bir-bir hamınız fikrinizi deyədi. Bax, açıqlamanı, bax mənə bir açıqlama verin də, mən sizdən üzr istəyirəm. Bəlkə biraz yaşda ola bilər, çox az bir fərqimiz var. Ola bilər, mənim dünya görüşüm sizin qədər ola bilməz, savadım sizi qədər ola bilməz. Yəni çox üzr istəyirəm. Hətta sizin yanınızda belə biraz odalı danışdığım üçün sizdən üzr istəyirəm. Amma sadəcə içimdə bir yanığı var. İçimdə çəkdiyim bir hədər getmiş əziyyətim var. Mən nə qədər verilişlər hazırlamışam, yəqin görmüşsünüz, bütün prezidentin seçkisi vaxtı gözəl tədbirlər hazırladım, efirə verdim, yəni çox can attım. Amma işin sonunda həm təqdir aldım, həm də gözəl ziyalıların oradan lazımsız uzaqlaşdıqları, lazımsız adamların ora gəldiyi, yəni mən bunu möhtərəm prezidentimizə yaraşdırmıram, bu dəstəyə, bu ictimai birliyə yaraşdırmıram. Bugünkü bunun çıxış yolu birdir. Bir, əgər bu kütlə varsa, kütləni hiç dağıtmayaq. Sadəcə kütlənin başında dayanan, düzgün olmayan adamı dəyişmək. Amma bunu hansı yolundan eləyək deyə, bax bunu sizdən, belə deyək, hara istəyirəm. Ümumiyyətcə, həmin əqidəyə uyğun olan bu dəstəyə dəstək deyib, özünü apara bilən, dövlətçiliyə dəstəklik eləyib, bütün mədəniyyətini, bütün siyasətini ortalığa qoyan bir adam seçilməlidir. İndiki sədr haqda fikriniz. İndiki bəlkə sədr haqda seçmək siz, lazımdır. Yox, siz bugünkü sədrdən razısınız mı? Siz, yox, yəni, mən bayaq dedik, ayna, ola bilər, mən səhv görürəm. Siz gördüyünüzü deyin. Yəni, ola bilər, bəlkə həqiqətən Nəbi müəllimin rahat yerində oturubdur, layiqli bir adamdır o yerə. Mən sizin fikrinizi bilmək istəyirəm. Bizim özümüz seçməliyik. Yəni, bugün Nəbi müəllim deyirsiniz? Bəli, mən Nəbi ilə heç bir əlaqəm yoxdur. Mən onu 3 ildir görmürəm. Onun səhv hərəkətindən böyük hörmətsizlik görmüşəm 91-lərə qarşı. Mən 91-də öyləm, 42-ci il, dekabrın 12-sində, 27-sində anadan olmuşam. Ancaq 91-lər ki, Heydər Əliyev üçün dalınca birinci olar rəlləyiflər, deməli onu təqqir eləmək və onları qələmə almaq, demək hamımızı əyəxlamaq deməkdir. Yəni yerində deyil, siz də belə düşünürsünüz. Yerində, bəli. Əsad müəllim, buyurun. Birincisi, 91-lərə qarşı çıxış eləmək, özü Azərbaycançılığa, Heydər Əliyev fonduna, ümumiyyətlə milliliyə ziyan olan, düşmən olan bir sahədir bu. Belə adamların vəzifədə qalması, belə işlə məşğul olması, mən bir heysə belə cinayət apara bilər. Belə adamlar təcili surətdə rədd olunmalıdır. Çünki bir halda ki, bu cür mənim sağımda, solumda oturan bu qardaşları, alimləri görürsünüz, tanıyırsınız və adamın necə dili gələr ki, mədəniyyətdən çox-çox uzaq olan sözləri belə insanların haqqında deyə bilər. Bunu bağışlamaq olmaz, əzizlərim, hanımlar, bacılar. Və hər halda deyir, iyi də varsa, cehrədə də var, ona ərən qarda da var. Bizim də taqsırımız var ki, uzun müddət kim göylünə istəyir, onu eləyə bilir. Onun qarşısını almaq lazımdır və həm söhbət olmaq lazımdır, hamının fikri bir olmalıdır. İş qaydaya salınan vaxtı cəmaat kənara qaçmamalıdır. Birlik olan yerdə dirlik var.
Əgər elə biri özünü o tərəf eləyəcək, biri bu tərəf eləyəcək, həyasızlıq daha da artacaq kənardan. Bir də mənim xahişim var ki, adamlar var tərbiyəsiz, az qala söhüş söhürlər də. Mədəniyyət başqa şeydir. Elə adamların söhüşünü təkrar eləmək, ona qarşı söhüşdən istifadə eləmək qətiyyən yaramaz. Çünki bizim o dəfə balaca körpə uşaqlardan danışırdıq. Uşaqlar dediklərimizin çox şey öyrənirlər, çox şey götürürlər. Ümumiyyətlə, yaramaz adamların aramızda olmasına imkan verməməliyik. Bu məyər bizim özümüzdən asılı deyil. Bu bizim işıqlı sabahımız üçündür. Bu bizə rəhmətlik ulu öndərin qoyub getdiyi və indi də necə deyirlər, onun ruhu şad olsun. İndi də narahatdır onun ruhu ki, və belə-belə hadisələr cəmiyyət arasında hələ yeri gələndə ortalığa çıxır. Bunun qarşısı təcili alınmalıdır. Özə yeri gəlsə cinayət məcəlləsinin statiyaları ilə. Bu cür belə bu cür olmaz, bu cür sakitliklə belə şeyi, bu təqdir deyil, bu söyüşdür, biabırçılıqdır, vicdansızlıqdır, nə bilim, olmaz belə şeylər eləmək. Və mən valla burada oturan vaxt, o işləyən o uşaqlar işləyirlər orada, bu xanımlardır, elə görüb götürmüş adamlardır, nə olar, deyir qadın olanda. Qadında, bax, görürəm, mən kişilik görürəm, insanlıq görürəm, istək görürəm ki, bizim milli hərəkatımıza, bizim xalqımıza, bizim ölkəmizə ən xoş arzularla yaşayan adamın qədri bilinməlidir. Bilinməsə, sabah bundan da pis ola bilər. Ona görə ki, mən, ona görə də mən arzu eləyirəm ki, təklif eləyirəm ki, hamımız bir olaq. Bir olanda bizim istədiklərimizin qarşısında gədə-güdələr də davam gətirməyəcək. Bax, sizə bir şey deyim də, bizim bu elə ona gətirirəm sözü. Bizim ulu öndərin bizə qoyduğu, göstərdiyi yol məsələ bu deyilmi?